Akşam görüşleri. Akşam görüşleri. Gelsinler kuşlar akşam görüşlerine. Gelsinler kuşlar akşam görüşlerine. Akşam görüşlerine. Mikrofon önünde verilişin müellifi Rafael Hüseyinov. Akşamınız xeyir, hörmətli dinləyicilər. Bugünkü verilişimizi əməkdar incəsənət xadimi professor Arif Əsədullayevə həsr edirik. Böyük Rəsul Rızanın bu şeiri yazdığı vaxtdan 70 ilə yaxın zaman keçir. Amma 70 il əvvəl olduğu kimi bugün də oradakı həqiqətlər dəyişməz qalır. Amma 70 il əvvəl olduğu, bugün də dəyişməz qaldığı kimi 70 yıl sonra da, ondan sonra lap yeni 70 iller keçirkən də, duygulu insanlarımız var olduqca, lap gələcək zamanlarda da bu misralardakı həqiqət öz gücünü saxlayacaq. Deyirlər, iki qardaş varmış, Habil, Qabil. İlk dəfə Qabil qardaş qanı töküb. O gündən insanlıq üstünə cinayət qarası çöküb. Yəqin kamança çala bilmirmiş Habil, yoxsa çalardı. Nə arıya qan düşər, nə künküdurət qalardı. Qulaq asın Mirzə Cəlilin sözünə. Nə ədavət saxlayın, nə davadalaş salın. İnsanda insan oyadın, kamança çalın. Kim sındırsa kamançanı, halaldır qanı. Kamançanı birinci dəfə kim çalıb bilən yoxdur. Ancaq ilk kamança çalan da, bugünün kamançaçıları da, sabah bu sevimli alətdən ruh oxşayan sədalar qoparacaqların hər biri də kamanəni simlərə toxundurduqca o köhnə və ilkin vəzifəni yerinə yetirməkdə olacaqlar. İnsanda insan oyadacaqlar. Bir kamançanı bir adam çalır və o səs həmin anda ətrafında neçə nəfər varsa hamısına təsir edir, riqqət oyadır, duyğuları ehtizaza gətirir. İndi təsəvvür eləyin, balaca bir məkanda, bir evin içində 3 kamançaçı ola. Ata, ana, qız. Hesabla o evdən kamança səsi gərək heç kəsilməyə. Bu dayananda o başlayacaq, o biri ara verəndə digəri çalacaq. Əslində elə Arif Əsədullayevin, Şəfiqə İvazovanın, Mehri Əsədullayevanın baş-başa olduqları evdə, o nəğmə yuvasında kamança sədası həmişə var. Üçü də püxtə sənətkar, üçü də şirin barmaqlı. O çalır, bu zövq alır. Bu çalır, digəri ilhamlanır. Ən çox qazanansa bu sədaların gedib çatdığı qonşulardır. Bu mənzildən qopan könül açan sədalar hər gün onların yanındadır. Əslində elə hər birimiz, bütün Azərbaycan onların qonşusu deyilmi? Məgər illərdir ki, bu doğma səslər bizim daimi, mehriban müşayiətçilərimiz deyillərmi? Arif müəllim, sizin nəsil, sizin ailə musiqi ilə bağlıdır. Elə gendən baxan dərhal görür ki, bu ailənin, bu nəslin nə qədər üzvü sənətlə bağlanıb, həm də sadəcə
elə maraq hesab eləmək olmaz bunu. Peşəkarcasına və illərlə Azərbaycan musiqisinə, Azərbaycan mədəniyyətinə xidmət eləyib sizin nəsil, sizin ailə. Odur ki, mən elə söhbətlərimizi nəsildən, ailədən, kökdən, əsildən başlamaq istəyirəm. Çünki əgər bir nəsildə birdən-birə sıra-sıra şairlər çıxırsa, bir ailənin içərisində rəssamlığa, nə bilim, sənətin digər sahəsinə bağlı bir böyük dəstə insan yetişirsə, bunun səbəbi var da, köklə bağlıdır, əsillə bağlıdır, ailənin içərisində, nəslin içərisində olan tərbiyə ilə bağlıdır. Ona görə mən istəyirdim ki, elə əvvəlcə bir nəsildən, kökdən məlumat verəsiz, hardan gəlirsiniz, bu Əsədullayevlər hardan başlayır, kimlər olub bu nəslin içərisində, sizin yetişməyinizin, musiqiyə bağlanmağımızın, mədəniyyətə bağlanmağımızın əsas təkançıları kimlər olublar bu ailənin, nəslin içərisində? Əvvəla Rafail müəllim, çox sağ olun ki, mənə dəvət eləmişsiniz. İkinci nəsildən deyəndə mənim hələ ilk növbədə o yadıma düşür ki, mənim ata tərəfim Təbrizdən gəlib və imam nəslindəndir. Mənim babam, atamın atası cavanlıqda ney çalıb. Təxminən 15-17 yaşlarında, sonra gəlib Bakıya. Qaydandan sonra gedib görüb ki, anası dünyasını dəyişib, acıq eləyib, Təbrizdən küsüb, gəlib buzovunda qalıb, dərzilik eləyib, çox mümin adam olub, saf adam olub, savadlı adam olub. Ana tərəfim isə o Nərman Əliyev, yəqin ki, hamı tanıyıb, bütün xanəndələrin mənim Seyid Şunskının tələbəsi olub və həl-hazırda da Seyid Şunskının evi, hansı ki, onun üçün babam tikdirib, indi də Nərman müəllim həyətindədir. Olmuşam o həyətdə, olmuşam elə həyətin girəcəyindədir o. Digər tərəfdən o Nərman müəllimin də bir üstünlüyü ondan ibarət idi ki, bu Seyid Şuşinskinin Azərbaycan mədəniyyətinə, Azərbaycan muğamatına verdiyi ən böyük fayda ondan ibarətdir ki, bu təzə bizim yeni bu məktəblərimizdə tədris olunan muğamat sistemi ki var, onu bizə yadigar qoyan Seyid Şuşinskidir. O məktəbin banisi, onu Azərbaycana yadigar qoyan bu insandır. Muğamat ondan əvvəl əsrlərcə vardı. Hər kəs çalırdı, oxuyurdu İranda, Qafqazın müxtəlif yerlərində, Azərbaycanın özünün ayrı-ayrı məktəbləri. Amma bütöv bir tədris məktəbi kimi onu formalaşdırmaq Seyidin xidmətidir və bu da Azərbaycanın böyük bir xoşbəxtliyidir. Amma digər tərəfdən Nərman Əliyevin də bəxti onu da gətirmişdi ki, bunları tali birləşdirmişdi. Nərman Əliyev oturmuşdu onun sinifində, onun dərs prosesində iştirak edirdi əvvəldən axıracan. Odur ki, bir tələbə 1 il, 2 il, 3 il Seyiddən öyrənirsə, Nərman neçə tələbənin öyrəndiyindən qat-qat artıq öyrənmə imkanına malik idi. Ona görə Nərman özü də bir xəzinə idi. Bilirsiniz, mən göz açmışam. Məsələn, Azərbaycan dedi, mənim yaşıtlarım içərisində ağanı görən adam çox azdır. Amma mən saatlarla onun yanında oturmuşam. Hətta barmağında, çeçələ barmağında bir üzük vardı. Həmişə gəlib oturanda tutardım barmağını, üzü ilə oynayardım, bu mənə söhbətidir. Son Nərman müəllimin toyunda bunun oxumağı gəldi. Deməli 61-ci il idi. Nərman müəllimin həmin günkü toyu olacaqdı. Yaqub Məmmədov tez gəldi. Hələ heç kəs gəlməmişdi. Saat 10-11 radələr. Toy Buzovnada idi da? Buzovnada hələ Nərman müəllimin həyətində. Deməli nəsə Nərman müəllimlə mən o vaxt hələ musiqiyə o qədər də həvəsim vardı, amma elə bilmirdim ki, musiqiçi necə olur. Elə bilirdim ki, musiqici güya anadan belə doğulur.
Gördüm nəsə Nəriman müəllim oxuyur, göstərir Yaquba. Dedi, ha, bəs bunları nə yaxşı sən ağadan öyrənirsən. Və sonra axşam da toyda belə oldu. Yaqub Məmmədov oldu, Bəhram Mansurov ifa edirdi. Tələt Bakıxanov, Nadir Axundovun da öz dəstəsi. Bütün millət gəldi, oturdu, biz də yerdə oturdu. Mən uşaq idim, mənə o vaxt şabaş üstündə oturtdular. Və toyun bir şirin yerində saat hardasa 9-10 radələrində axşam Sarpay gəldi, dedi ki, ay cəmaat, sakit dayanın. Ağa bizim üçün bir şey oxuyacaq. Obri xanəndələr, İslam da oradaydı. Bəs kömək edəcəklər ona. Gəldi, neysə başladı, mən də oturmuşam. Başladı çağırgah. İndi o vaxt sonradan bilirəm ki, əvvəlcə rəng çaldılar, Yaqub oxudu, İslam oxudu, sonra da mən kimlərdə oxudu. Mənsurəyə çatanda hamı birdən üzünü çördü. Bir dənə inandırım milçək uçsaydı səsi gələrdi. Ağa Mənsurəyə başladı. Hamı dayandı, elə bir cəmaatın üstünə üstü tökdülər. Ümumiyyətlə dondamız, qulaq astı, oxudu, çox ləzzətli, qutardı. Cəmaat bir 5-10 saniyə, bəlkə 20 saniyə dayandılar. Hamısı durdu ayağa birdən. Əl çaldılar, ağa sağ ol, Sarpaya dedilər, daha yaxşı. Bundan sonra oxumaq, bir-iki dəfə ümumiyyətlə Qafqazda belə bir şey olub. Bu oxumaqdan sonra çalıb oxumaq yerdir. Bu xatirə kimi həmişə mənim yadımda da qalıb və ondan sonra mənim özümdə musiqiyə həvəs tamam başqa dəyişdi. Və Nəriman müəllim məndən soruşanda ki, hansı alət çalmaq istəyirsən? Dedim, vallah, Bəhram dayı ki gördüm orada, o sürücü kimi hər şeyi o tənzimləyir, mən istəyərdim tar çalıb. Dedim, aşağıda musiqi məktəbi var, istəyirsən aparım səni orada. Apardı mənim. Orada baxdı, Yaqub müəllim vardı, müdür, Hacıyev. Yoxladı, dedi, çox yaxşı, amma tar sinifində yer yoxdur. Mən də acıq elədim ki, yox, mən hələ tar istəyirəm. Belə xoşbəxtliyimdə ki, yəqin bu yazılıb. Bir ildən sonra yenə gəldim, yenə də gecikmişdim. Yaqub müəllim qeyddi, ay bala, sən niyə gecikirsən həmişə? Biz səni qəbul edirik, gəl keç kamança sinifə. Nə kamança sinifində təhsil al. Mənim bibim oğulda qaboy çalan Kamil Cəllov idi. Hələ yeri gəlmişdən belə Kamillə də söhbət eləmişdim. O da deyir ki, Arif kaman çalan azdı. Hər adam dözə bilmir kamançaya axıra qədər. Onun pərdəsi ki yoxdur, çox çətinlik törədir. Neysə birdən kamança düşdü başıma. Dedim, yaxşı gedirəm kamançaya və məni qəbul edilər. Fazil Osmanov vardı, mənim tələbəm. Allah onu rəhmət eləsin, müəllimim. O mənə 1-2 aya demək olar ki, kaman çalmağı öyrətdi. Və bir ildən sonra Fazil müəllim işdən çıxdı, məni verdilər başqa müəllimə. Və mən artıq toya gedə bilirdim. İlk dəfə toya getmişəm 1963-cü ildə. Nəriman müəllim oxuyub, tar çalan Əliya Quliyev və mən hətta qorxurdum ki, birdən gedib çala bilmərəm, mən hələ çox muğamları bilmirəm. Amma bir şeyi bir dəfə eşitdim, yadımda qalırdı. Hətta avtobusdan gedib gələndə avtobusda da kamançamı çıxartıb çalırdım ki, öyrəndimlərim yadımdan çıxmasın. Belə çox qəribə idi. Və 3-cü sinifdə gəldim Asif Zeynalov adına, qəbul imtahanlarını verdim. Məni qəbul eləmədilər. Dedilər, musiqi məktəbini bitirməmsən, get, ancaq sənin bir dənə çatışmayan işin odur ki, musiqi məktəbini bitirmə, 3-cü sinifdən gəlmişsən. Getdim bir ildən sonra mənim bir not müəllimim vardı, Validə Babayeva.
Çox savadlı. Ümumiyyətlə onun tələbələri, mən deyərdim ki, bəlkə də o dövrdə ondan yaxşı müəllim yox idi. Gəldim, bu il 4-cü sinifə gəldim. Qəbul edilər. Mən 1-ci sinifdə sentyabr ayında məni orkestrə konsertmeyster qoydular. Adil Babayev vardı bizdə. O şöbə müdürü idi. Adil Babayev hamı tərifləyir nədirsə. O bilirsiniz necə, onda bir zəhim var idi. Hətta mənə bir dəfə imtahanda... Yəni o zəhmi də deyirlər, amma bunun təşkilatçılığı, o vaxt o Asəf Zeynallının bunun çiyinlərində getməsinin hamısı deyirlər. Düzdür, əslində də bilirsiniz, mən sonralar bildim, Azər müəllimdir mənə müdür. Dedi ki, mən Xalq Çalğı Alətləri şöbəsinin idarəçiliyini vermişdim Adil Babayev. Mən ona güvənirdim və inanırdım. O necə bilirdi? O da hansı müəllim, mənim özümü işə götürəndə 3 ay məni yoxladı. Hər şey, bütün konsertlərdə çalırdım, xanəndələrin sinifində çalırdım. 3-4 yerdə işləyirdim. Amma neysə mənim müəllim götürdülər. Adil müəllim ümumiyyətlə elə insan, qəlbən musiqiyə maraqlanan, xalq musiqinə maraqlanan, onun yaranmasından mənə bir dəfə dünənlə belə bir sual oldu evdə. Bu dəqiqə musiqi məktəblərinin müəllimlərini o attestasiya keçirdirlər. Müəllimlər çoxsu müraciət edir və biri mənə müraciət edir, Arif müəllim, bizdən 7 işarəli qamma soruşurlar. Mənim xətrimə deyildim, ola bilməz, necə olar o? Dedim, nə bilim, gəlir, oturur, ki, bir də mənim üçün do diez minor qammasını çal. Axı, biz musiqi məktəbində 3 işarədən yuxarı keçmirik. Gördüm, müəllim haqlıdır. Dedim, vallahi mən onların tələbatını bilmirəm, amma bu qanunla düzgündür. Adil müəllim mənə bir günləri imtahanda, 3-cü kursda oxuyanda gəldim, texniki imtahan verdim, etüd çalırdı gördü. Bir də qamma çalanda qeyddi mənə ki, Arif, bir də lə major qamması çal. Lə major qamması da kamança çalanlarda ondan necə deyələ, hansına söz yuxudan duranda çala bilir. Çox rahatdır, asandır. 2 oktava həcmində çalırıq. Hələ yarıyacan çalmışdım, qeyddi gülə geçi Arif. Dayanma çal, amma 3 oktava çalacaqsan, 2 oktava yox. Mən çala fikirləşdim ki, bunu 3 oktav heç vaxt çalmamışam və çaldım. Çünki aplikatura dəyişir, hər şey dəyişir, ştrixlər dəyişir, düz gəlmir. Çalıb qutarandan sonra dedi, Arif, mən burada 2 nəfər adamı çox bəyənmişəm kaman çalıb. Bir Şəfiqəni, tanıyırsan Şəfiqə, bir yerdə oxumuşu. Deyir, Şəfiqə, deyir, çalanda şirin qammanda, deyir, şirin çalırdı. Sən də deyir, bu tərəfdən sual verdim ki, biraz çətindir. Heç 3 oktava çalmır. Amma sən də bir dəfəyə çaldın, sizdən bir şey olacaq. Sizin o araşdırıcılıq, tədqiqat sahəsindəki fəaliyyətlərə sonra qayıdacağıq. İmtazı bəzi başqa suallarım var onacam. Deyir ki, o su axar çuxurun tapar da. Şəfiqə xanımın adını çəkdiniz, elə o sual ağlıma gəldi. İndi sizin öz nəslinin, ata-baba nəslinin içərisində olan musiqiçilər, musiqi damarı öz yerində. Bu bir tərəfdən də indi deyirsiniz tələbə yoldaşı. Ümumiyyətlə, bu sizin o tələbə yoldaşını dediniz. Başqa kim vardı tələbə yoldaşlarınızdan o dövrdə? Çünki o illər elə illərdir ki, orada təsadüf adam oxumayıb. Hətta gedib biri böyük sənətdə olmayıbsa, məsələn, gedib rayonda, məsələn, Rövşən Zamanov var idi. Bu bizim oxumuşdu, bizim bu uşaqlarla hamısı xalq artistləri oldu falan. O gedib Göyçədə yaşayırdı. Amma elə Respublika səviyyəli bir sənətkar idi da. Çox gözəldir o. Hindiki müğənnilərə baxanda. Məsələn, o Zamanova mən bir dəfə
İrandan gələndə gördüm, Tamorunda işləyirdi, gömrükdə. Baxdım, sən qayıtdı, gəldi, qucaqladı mənə ki, bizim avtobusu yoxlamadılar. Nə qədər adam var, hamısını biraz söhbət elədik, bıraxdı. Bizi ki, bunları bıraxın, bunlar sənət adamıdır, bunları yoxlamaq günahdır. Biz orada kaman çalan qız vardı, Almas Abdullayeva. Sonra Mehirinin qızımın müəllimi. Şəfiqə ilə bir sinifdə oxumuşdu. Bir neçə ildir dünyasını dəyişib. Sonra Yusif Quliyev vardı bu zonada. O da dünyasını, o da çox istedadlı, kaman çalan idi. Amma nə bilim talebe. Amma tək kamançanı demirəm. O dövrdə siz mənə paralel uşaqlar kimlər idi? Məsələn, tarda, xanəndəlikdə falan da. Bilirsiniz, xanəndəlikdə mən o vaxt Can Ali üçün çalmışam. Novruz Feyzollayev üçün çalmışam. Bir Əyyub Xəllov adında bir oğlan var idi. Doğ kökündə oxuyurdu. Qəşəng, hündür. Bu axırlarda getdi rəhmətə. Biraz sənətdən uzaqlaşdı. O ağanın bir tələbəsi vardı, Gülbala. Mənim yadınıza gəlir, operada işləyirdi, bəli. O vaxt Qaraxan Behbudov. Demək olar ki, o vaxtı bütün oxuyanlar üçün çalmışam mən. Nərman müəllimin sinifində nə qədər ağanı, özü o vaxt bir belə xüsusiyyət vardı. Ağanı yormurdular. Azər müəllim icazə verirdi ki, Nərman gəl. Çünki ağadan soruşmuşuq ki, səndən sonra kim dərsləyə bilər müəllim kimi? Qoydub ki, Nərimandan başqa mən heç kəsi müəllim kimi görmürəm. Nəriman. Biz də deyib Nərimanı dəvət elədik və ağanın bütün tələbələrini, baxmayaraq ki, müəllim ağa gedirdi, amma Nəriman dərs keçirdi. Sonra ki, ağa dünyasını dəyişdi, elə bütün həmin sinifi də verdilər ona. Asəb Zeynal'da 17-ci sinif vardı, orada dərs keçdi. Və mən də Nərman müəllim sinifində birinci gündən axırıncı günə qədər. Aman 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 ya guşigin ya ey ki bilirsen özünü vazı fikar agah ol gör ki nedir nalebini nəğme-i nedir nedir al xuşk olan çubu da bu nale bizar ki sedasından onun ki sedasından onun galet olup sebbi karar açmasan perdeni her perdede var yüz esrar İki nəfər var ki, ağanın bütün açar kilidi onlarda idi. Bir Nərman, bir də Kamil. Siz bilirsiniz, mən indi biraz məni düzgün başa düşün. Bu sənətin qeyrətini çəkən demək olar ki, bir neçə adam tanıyıram. Birinci Üzeyir bəydən başlayıram ki, Üzeyir bəydən başqa Azərbaycan musiqisinin qeydinə mən sonda məsələn sizin üstünüzdə deyirəm, bu sizin verilişə görə yox, sizə görə ümumiyyətlə ki, siz bunun qeyrətinə qalmasa bizim Azərbaycan xalq musiqisinin qeyrətinə bunu çəkən bəlkə də heç yoxdur. Hamısı müvəqqəti. Bu ifaçıların əksəriyyəti bu sənətə bilirsiniz, o başqa peşəyə yiyələnməkdənsə gedirlər %100 musiqiçi yox, olurlar %50, %70. %100 musiqiçi çox nadir adamlarda olur. Məsələn, mən belə xüsusiyyəti Arif Məlikovda görmüşəm. Musa Mirzəyevdə görmüşəm. Akşin Alizadədə görmüşəm. Xəyyam Mirzadə. Onlar, mən muğamların notaya yazan mənlə elə davranırdılar ki, elə bir ki, məni həm yaşlılar. Mən utanırdım. Deyirdim, Arif müəllim mənə elə danışır, deyirdi ki, mən kiçik qardaşıyam. Deyirdi, yazmalısan, barmağını tərpədirdi məncə. Ay Arif müəllim, axı heç kəs maraqlanmır. Deyirsən, bugün üçün yazma, sabah üçün yaz. Çünki sən onları görürsən.
niyə eləməyəsən? Və mən də onun sözünü, o necə deyirlər, yerə salmayıb, bütün işimi gücümü atdım son illərdə. Bütün muğamlar yazdım nota. İndi bu sadalayaq sizin ümumiyyətlə öz nəslinizdən kimlər çıxıb musiqiçilər? Birisi bu bizim nəslimizdən məsələn o Kamil Cəlilov bibim oldu, anamın bibisi oldu, Nərman müəllim. Elə bu sizə bu ana tərəfdən gəlir musiqi istedadı yoxsa ata tərəfdən? Ata tərəfdən bir yağda deyim kimi atamın atası Təbrizdə yaşayanda cavanlığında neyki çalıb. Anam söhbət edir ki, haçan hərdən o vaxt deyir Rəşd bir studiyası vardı. O radyo tutanda ney səsi gələndə deyir ağa ağlayırdı. Deyir hamı deyir bir dəfə soruşdum ağa niyə ağlayırsan? Deyir mən də cavanlıqda çalmışam amma sonra gəldim anam getdi rəhmətə qayıtdım. Daha musiqidən uzaqlaşdım. Sonradan da mən kiçik qardaşım tar çalmağa getdi və o da konservatoriyan qutarıb işləyir. Yaxşı, artıq təqaüd yaşındadır. Heç bugün sabah çıxmalıdır, bəlkə də heç. Adı nədir? Murtuza Əsədullayeva. Sonra mənim əmim uşaq var. Mən bir gün gəldim, onun dabanı yerə çatmırdı. Uşaqlıqda bələkdən yıxılmışdı. Ayağı zədələnmiş, ayağı yerə çatmırdı. Əmim də sürücü olub müharibə vaxtından. Sonra da gəldim, dedim, ay əmi, sən bu uşaqlar kimi, bu Mir Nazimi icazə verginə mən aparım musiqi məktəbinə, musiqi ilə məşğul olsun da. Dedi, yəni çala belə. Dedim, niyə köfr olmalı be? Qoy gedə kaman çalan olsun da. Çağırdı evdən, qarajlarında oturmuşdik. Gəldi, Nazım bura gəl. Gəl gör Arif nedir? Çala bilərsən kamança? Dedi, çalaram. Əmim qeyddi, axmanın kamançası yoxdur, ay Arif. Kamançanı hardan alırlar, neynirlər? Dedim, mən öz kamançamı veririm, köhnə kamançamı veririm. Mənim 2-3 dənə kamançam var, birini verirəm ona. Neysə verdim, sənədlərini, dedim sənədlərini də kömək edərəm, metrkan surəti. Neysə bunları yığdım, düzəltdim, apardım musiqi məktəbinə onu. Və orada da tapşırdım, mənim azdan çoxdan o vaxt tanıyırlar, hörmətim var idi. Onu musiqi məktəbinə qəbul edildilər və başladı çalmağa. Tələbə yoldaşım vardı əlbəndə, onun sinifində təhsil aldı. Mən də müəyyən şeyləri kömək etdim. Amma bir ay o ilə məşğul oldum. Avqust ayını ki, kamançanı tutmaq qaydasını öyrətdim, boş simlərdə çalmağı. Çünki o pastonafiki deyirik, o əvvəldən necə qoldu. Bu günləri məsələn 100 dənə müəllim olsa, baxsa deyərlər ona ki, onun pastonafkasını kim verir. Gördüyünüz işlərə biz ayrıca qayıdacağıq. Bəs bu Şəfiqə xanımla necə birləşdiniz? Şəfiqə xanımla bir Əhsən müəllimlə hansısa, mən əvvəlcə Əli Aquliyevin ansamblında çalmışam. Ümumiyyətlə bütün çox ansambllarda çalmışam. Hamısına kömək eləmişəm. Bir günlər Şəfiqə xanımla Vəciyə xanım kanon çalırdı orada. Dedi ki, bəs Adgözəl gələ bilməyəcək səs yazma studiyasına. Bizə bir dənə kaman çalan Şəfiqə azlıq eləyir. Şəfiqə dedi ki, Əhsən müəllimə desək gələrsən. Dedim, vallahi bilmirəm, gəl kömək edərsən. Əhsən müəllimə deyiblər ki, bir dənə kaman çalan var, hələ tanıtdırmayıblar məni. Bəs istəyərdik ki, o da gəlib kömək eləsin. Deyib kimdir? Deyib Nərman bacısı oğlu Arif. Deyib ona deyin gəlsin deyir. Daha onu yoxlamaq lazımdır, tanıyıram onu. Əhsən müəllimin sinifi, mənim müəllimimin sinifi ilə qonşuydu. Çağırın gəlsin. Və gəldim həmin gündən də 69-cu ildən. Demək olar bütün səs yazılarında iştirak elədim. Şökət xanımla, İslamla, Rubaba Muradova ilə, Əbilfət Əliyevlə, Gül ağamə
bütün də o dövrün necə deyərlər qaymaqları ilə indi hələ indi də bugünkü gündə də mən hələ o eşitdiklərimin hesabına zövq alıram, yaşayıram. İndi bu Şəfiqəni onsuz da tələbəlik vaxtından tanıyırdınız da, burada da biraz yaxınlaşdınız da. Burada ansambulda biz vallahi bu taleyin işdi, nə mənim, nə Şəfiqənin işidir. Nə Şəfiqə ərə getmək istəyirdi, nə də mən evlənmək. Mənim evim yox idi. 7 uşaq böyümüşdük. Tək anam bizi böyütmüşdü. Və Şəfiqə də deyirdi, mən eşitdiyimə görə deyirdilər ki, elçi yer, onun üçün deyir, mən ərə getməyəcəm. Mən hələ kamança ilə bastırarsın. Şəfiqənin ancaq sözü indicə o kamançada qalır. Yox, mən bastıranda kamança ilə. Belə oldu, mən elçi göndərdim onun üçün. Və təsadüfən, mənim də bəlkə də hisslərimdən keçib, amma ağlıma gəlmirdi ki, Şəfiqə nə ailə qura bilər. Təkan nöqtəsi nə oldu? Təkan heç nə. Hələ o mənə deyir ki, mənə tələbə qızlar da oxuyur. Deyir ki, bulan birini aldı, niyə evlənmirsən? Mən də getdim, sən niyə ərə getmirsən bəs? Sən də get də. Deyir, mən getməyəcəm kamanca, mən də getməyəcəm, diyəcəm kamanca. Hələ gəl get mənə, məşribatdır, sən də işindir. O da belə zarafata saldı, belə aradım, onu da elçi göndərsəm. Yox, mən ərə getməyəcəm, elçi göndərdim. Elçiliyə də gedəndə mənim üçün anam getdi, rəhmətlik. Abdullah Qurbaninin anası, Abdullahın qardaşı mənim tələbəm indi mühüsün. Hələ bizə təsadüfən gəlmişlər. Mən də ona dedim ki, dur aparım sonra. Bu da gəldi, Xırda xala. O da deyir, mən xoşbəxt adam ki, belə Şəfiqə üçün elçiliyə gedirəm. Onları getdim, birinci əvvəlcə razılaşmadı, getmirəm. Üstündən bir nə qədər keçdi, anası dünyasını dəyişdi, böyük bacısı Zərifə düşdü üstünə ki, vaxtında getsəydin, 1-2-3 ildə vaxt tutur dünya. Mən Zərifə gördüm, ay Zərifə, sənin bacın anan da öldü. Daha kim qalıb? Ömür gedir, vaxt keçir. Gedirək ki, mən getsin də məndən artığına gedəcək, deyərəm ona. Doğrudan da Zərifə, Allah onu rəhmət eləsin. O, hər iki tərəfimizə elçilik. Həm Şəfiqə analığa dedi, mənə də bir bacılıq. Neçənci ildir bu əhvalat? Oldu 80-cı ildə. 79'da neyse 78'de de gittim, gelmedi. 80'da evlenseydi ne bileyim valla belki de başka cür olardı ama şükür Allah'a ki bizim evlenmeyimizin medeniyetimize çok hayır oldu. Ben bir iş gören kimi Şəfiqə məsləhətdir. O da çalanda bir yerde konserte ve ben imkan dahilinde çalışırdım ki konsertlerde. O ifaçı kimi onu belki de başka adam diyebilmez. Hamımızdan güçlüyüz. Arif müəllim, mən sizin əməklərinizi çox qiymətləndirirəm. Bir ifaçı kimi də, bir araşdırıcı kimi də, bir müəllim kimi də, musiqimizin təbliği yolunda çalışan bir insan kimi də və Azərbaycana bir musiqi ailəsi bağışladığınıza görə də indi o nəsil, əsil kök öz yerində. Amma siz iki kamançaçı birləşdi, Azərbaycana təzə bir kamançaçı da bağışladınız. Və əsas odur ki, bu ailənin içərisində musiqi havası var, ruh var. Və burada
Sizin o ailənin içərisində danışmağa ehtiyacınız yoxdur. Elə işarədə hamı bir-birinin başa düşür. Çünki hamı eyni yolun yolçusudur. Bilirsiniz, bizdə bir şey, təzə bir şey eşidəndə veya təzə bir şey yazanda, bir şey göstərəndə birinci sözümüz o olur ki, Şəfiqədən, Əhsən müəllim sağ olsaydı ona necə qiymətləndirərdi, necə bana qiymət verərdi, necə deyərlər, can yandırardı. Birinci sualımız bu olur. İkinci, Mehri sən burasını belə yazmışa verir. Papa burada yaxşıdır belə, amma burası mənim necə xoşuma gəlmir. Görürəm ki, onun da öz hissləri ona tamam başqa şey deyir. Amma bir dənə tənbəlliyi odur ki, deyirəm, ay götür bunları elmi iş kimi müdafiə elə yaz, sənin imkanın var. Bir aton da kaman çalır. Ondan öyrənirlər Şəfiqədən, məndən. Amma sən öyrənirsən, başqalarına öyrədirsən, amma özünü heç eləmirsən. Deyir, ay papa, siz eləmişsiniz də, sizə nə qiymət veriblər? Yox, inşallah o da dəyərini alar, qiymətini alar və o da çalışmaları, bəhrələrini verər. Əsas odur ki, sizin ailənin içərisində eşq var. Sənətə böyük eşq var, yaradıcılığa böyük sevgi var, yorulmazlıq var, həvəs var, şövq var. Bunlar varsa demək həmişə onun bəhrələri də olacaq. Mən inanıram ki, heç ruhdan da düşmək, həvəsdən düşmək lazım deyil. Mən inanıram ki, hələ bundan sonra siz təzə əsərlər də yaradacaqsınız, yeni kitablarınız da çıxacaq. Yeni ifaçıların yetişməsinə də, musiqi xəzinəmizin zənginləşməsinə də töhfələrinizi verəcəksiniz. Siz də, Şəfiqə xanım da, Mehri də və Azərbaycan musiqisi bizim bu millətin ən böyük sərvətidir. Bizim millətin ümumiyyətlə Allah bizə çox zəngin bir ərazi verib, gözəl bir təbiət verib. Hər şey var. Və dünyadakı iqlimlərin əksəriyyəti Azərbaycandadır. Bu təbiət yaraşıqlarının əksəriyyəti Azərbaycandadır. Bir-birindən gözəl. Amma Azərbaycanın ən böyük sərvəti, yeraltı, yerüstü sərvətlərinin zirvəsində dayanan onun istedadlı insanlarıdır. Bir də bizim ədəbiyyatımızdan musiqimiz. Bizim ədəbiyyatımızdan musiqimizdən üstün sərvətimiz yoxdur. Həm də bu elə sərvətdir ki, bizi dünyanın istənilən nöqtəsində, istənilən xalqı ilə, istənilən bir böyük bir dövləti ilə yanaşı qoyanda bizi üstün göstərə bilir. Bunun gücü bundan ibarətdir. Siz də bu yolun yolçususunuz. Siz də bu sahədə xidmətlər edirsiniz. Mən sizə və sizin ailəyə sağlamlıq, uğurlar, xoşbəxt günlər arzulayıram. Arzu edirəm ki, siz bizim millətimizə, musiqimizə, mədəniyyətimizə indiyəcən olan o böyük xidmətləri və faydaları bundan sonra da uğurla, ləyaqətlə davam elətdirəsiniz. İnşallah Allahın köməkliyi ilə mən hərdən, yox ümumiyyətlə, hər gün səhər yuxudan duranda, yatanda bir necə deyərlər, dua edirəm ki, şükür Allah. Bir də ki, bu son illə o ki, sizin axşam verilişləri, axşam görüşləri, verilişləriniz vardı. Orada bir dənə bizim səhvimiz olub, hər dəfə sizin veriliş gedəndə oturub qulaq asırıq Şəfiqə ilə. Deyir, Arif, necə oldu? Mənim yadınıza gəlir, gəlmir. İndi deyim, telestüdyoda yuxarı qapısından çıxdıq. Siz gördünüz, təzə ailə qurmuşdunuz. Siz dediniz ki, Arif, Şəfiqəni götürgündən bir-iki də mahnı oxusun yazaydı. Vaxtı təyin edirdiniz. Şəfiqə əvvəl sonra deyib, əyibdir, oxuyum, bərəm, alınmaz, biabır olaram, nə gedmədik. İndiyə gəlirəm, ay Şəfiqə, Rafail müəllim o vaxt bunları görürdü. Ona görə 2 dənə mahnı oxusaydı, indi tarix idi o. Onu deyim ki, ürək ki, böyükdür. Başqa ola bilsin, ayrı bir müğəndi, bundan qat-qat gözəl səsi var filan. Amma ürək bu boyda deyil axı. O çalğısı nə qədər şirinsə, onu oxuduqsunda o balaca bir səsdə o gözəllik var idi.
Xoşbaxtlıq arzulayıram, sağlamlıq arzulayıram, uğurlar arzulayıram sizə və sizin əzizlərinizə, ailənizə. Sağ olun Rafael müəllim. Çox sağ olun. Mən də öz böyük minnətdarlığımı bildirirəm sizə. Nə yaxşı ki siz varsınız. Hərdən məndən soruşanda ki, Rafael Hüseynovun sən tanıyırsan, deyirəm, niyə, hansı Rafael Hüseynov? Biraz da dərnişəm. Deyirlər, deputat da, onun ixtisasını ödü. Deyirəm, vallahi mən onu musiqiçi də bilirəm. Musiqişünas da bilirəm, ədəbiyyatşünas da, folklorşünas da, ümumiyyətlə tarixçi də bizi ondan yaxşı bilən yoxdur. Bu zat heç bir kitabxanada sizin bildikləriniz qədər, bilgiləriniz qədər millətimizə bilgi verən adam azdır. Ona görə mən sizin necə deyirlər söz təşəkkürümü ailəmiz adından bu verilişlərinizi neyin verin kəsmin arasına ki biz o sizin verilişlərinizdə oturub evdə əvvəla bir yerdə otururuq, rahat qulaq asırıq və bilgilərimizi təzələyir. Mən də bax illər tələbə vaxtından bu günəcən milyon dənə başqa işim olsa da bunu davam elətdirirəm. Ona görə ki, mən bilirəm ki, Bakının, Azərbaycanın hansısa evində bir Arif kimi, bir Şəfiqə kimi bilən adam, qiymət verən adam oturub qulaq asır. Ən əvvəl mən onları düşünüb hazırlayıram, həm də onları düşünüb biraz da məsuliyyətlə hazırlayıram ki, başqalarına sadəcə məlumat verirsən, amma buna bilən də qulaq asır. Səndən çox bilən də qulaq asır. Gərək elə eləyəsən ki, pərt də qalmayasan. Odur ki, bu yolda davam eləyəcək. Mən sizə gələcək böyük yaradıcılıq uğurlar arzulayıram. Sağ olun. Çox sağ olun. Mən bir dənə də istəyərdim söz deyim. Ağanın bir sözü vardı Seyiş. Allah onu rəhmət eləsin. Deyirdi ki, mən ona sual verdim ki, ağa sən gedirsən toyda oxuyursan, erişənliklərində. Nədən bilirsən sənə qulaq asırlar, qulaq asmırlar? Deyir, məsələn, toyxanada bir 1000 nəfər adam oturubsa, biri söhbət edir, biri danışır. Amma 2 nəfər görürəm, qapı ağzında oturub, mənə elə diqqətlə qulaq asır, mən o 2 nəfər üçün oxuyuram. Mən onda zövq alıram. İndi ona görə də siz bilirsiniz ki, o 2 nəfər oturub. Bəli, Allah sizi də bizə çox görməsin, millətin. Sağ olun. Bir tavan altında 3 sənətkar yaşayırsa, demək o mənzildə elə 3 münsif var. Bir-birinə ilk qiyməti verən, biri digərini daha gözəl yaratmağa qanatlandıran 3 xeyirxah münsif. İlhamları həmişə qüvvətli, yaratdıqları daim bol olsun. Bu nəğməli ocaqdan ucalan sədalarla zənginliyimiz artır və bizi ruhca daha üstün eləyən belə yuvalar çox olduqca gözəllik yol yoldaşımız, məhrəm sirdaşımız olacaq. Gözəllik yaradanlar heç vaxt usanmasın, yorulmasın, tükənməsin.
Hörmətli dinləyicilər, axşam görüşlərinin kamançaçı, əməkdar artist, professor Arif Əsədullayevə həsr edilən buraxılışı sona çatır. Mən hamınıza uğurlar diləyirəm, salamat qalın. Verilişi Rafail Hüseynov hazırlayıb. Akşam görüşlerine